Değerli izleyiciler, bir daha salamlayıram mən sizleri. Bərdə maşın bazarından yenə çekilişlerimiz devam edir. Videomuzun ikinci hissəsi. Bax, bu cür maşınlarımız var. Gördüğünüz kimi çoxu sovet maşındır. Aha, burada da bir kardeşimiz var. Mənə tanış gəlir. Bu sol kardeşimiz oxşuyur. Sol Fəxriyə. Salam əleyküm qardaş. Hoş gördük siz Bərdə maşın bazarında. Allah razı olsun. Kardeş gelmişim Bərdə maşın bazarına. Sonrasında ben en çok sümrahatlı oluram. Bakmak lazım değil. Bəli, bəli, tarif hissəsimiz təmiz gəlsin. Hə kardeşim, gelmişim bura. Burada da çok bahadır həddindən artıq. Nöliyyat almaq istedim sözlerse. Mən ümumiyyətlə məhələnin ihtiyacatda bu işlere bakıram. Hə, deyəsən toylar olmayanda keçişsiz maşın al gelin. Yok, olar. Mən işimi damıram ki bu işte. Yok, pis iş değil ki. Kardeş, durğunluqdur. Çok bahadır. Mən dedim indi Sumqayıt. Sumqayıt aslında buradan yaxşıdır. Gəlirəm, şer çıkmaz da. Bax, maşınları dindirəm. 07, ümumiyyətlə Priora. Belə 15 maraqlanıram. Çok bahadır. Pis demeyek de bizim bazarı pis demeyek. Yok, bizim yok. Bazarını öz aldı. Yok, yok. Sumqayıt iki özünü iki olan. Bahalıqdır. Her yerde bahalıqdır. Ha, söz yok. Bizdə sovet maşını çoxluq təşkil edir. Ümumiyyətlə Azərbaycanın neçə bazar var? Göyçaydı, Bərdədir, Tovuzdur, Gəncədir, Bakıdır, Sumqayıt. Yəni, aktaranda her bazardan zor maşın alır. O insanlar var, el yanında gelir, pul lazımlık, bəxtinə düşür alırsan, gedirsən, 100 yuxarı, 200 yuxarı satsan, olur, belə çörək qalır. Ama bugünkü gün o dörd bazar, valla, mən biləm ki boş qaydacağım. Yenə istədiyiniz maşını tapa bilmirsiniz. Tapa bilmirəm. Yaxşı maşınlar var, qiymət bahadır. Hansı maşınlardan axtarırsınız? Mən ümumiyyətlə 07 ən çox alaram, birdən 015. 07 ikisini. Maşınları. Hə. İstəyirsiniz alıb aparıb Sumqayıtdə satasınız yoxsa? Ay sol. Ümumiyyətlə 100-200 yuxarı satıram inşallah. Allah işiniz avan diləsin. İlin fərq eləyir mi yoxsa? Yox, fərq eləmir. Yox, injektor. Fərq eləyir. İnjektor olsun. 2007-dən yuxarı. 11-ə 12-yə qədər alıram, ancaq münasib qiymət olanda alıram. Ha, çok güzel kardeşim. İnşallah YouTube'da da yakın mən görənlər tanıyacaq. Vüsal Fəxri meyxanası. Belə TikTok səhifəmdə də var. Bizim kanal üçün de ya bir şehirden ya bir meyxanadan desəniz daha bizim için güzel olar. İzləyicilərimiz. İnşallah deyərəm. Hey, məcburam ki xəyallara dalım mən. Hansı maşına bugün meyli salım mən. Bilmirəm hansı maşını alam mən. Bilmirəm hansı maşını alım mən. Özümə vermirəm qərar Bərdədə. Çox zəifdir bugün bazar Bərdədə. Çox zəif gedir bazar Bərdədə. Bugün çox zəifdir bazar Bərdədə. Uğurlar arz edirəm. Sağ ol qardaş, Allah razı olsun. Həqiqətən. Alibet İnşallah size uygun da bir yaxşı maşın tapılar ilə bu günləri alıp ünib gedərsiniz, sürüb gedərsiniz. Allah razı olsun. Sen de paylaşarsan kardeş inşallah. Bizi tanıyanlar da dəstək olur kanalımıza. Mən tanıyan TikTok izləyicilərim. Yəqin ki Vüsal Fəxri Meyxançı kimi mən tanıyırsınız. Kardeşin kanalına dəstək olun. Kardeş çox mərfətli, qanacaqlı, çox qabiliyyətli kardeşdir. Dəstək olun. Uğurlar kardeş. Sağ ol, Allah razı olsun. Sağ ol. Öpürəm.